Hər birinizə xoş gəltdik. Mən dövlət qulluğuzraq qanunverici fəmməli məlliməm Cəsur Fətərazadə. Bu günlərim, yəni 6 fevral tarixində dövlət qulluluğu müsabiqə mərkəzində verilən ümumi dünya görüşünə istə suallar təqdim edirəm. Kanalı abunə olmaq unutmayın ki, bu tipli videolar sizin qarşınıza çıxsın. Demək sual belə idi bu günki suallarda. Azərbaycan Xalq Cümhuriyyət dövründə neçə hakimət, neçə hökumət qəmətiformalaşdırılıb? Cavab nədir? 5 hökumət qəməti formalaşdırılıb. Geribim müəllifi kimdir? Geribim müəllifi Fizoli axın doldur. İlham Əliyev 8-ci dəfə neçə faizlə prezident seçilib? Bugünkü müsahibə sualı. Deyirəm ki, İlham Əliyev 4 dəfə Azərbaycan Respublikasının prezident seçilib indiyə qədər. 2003, 2008, 2013 və 2018-ci ildə. 2018-i soruşur məndən. 2018-ci ildə 86.1 faizlə prezident seçilib. İlk işğaldan azad olunan rayon. İlk işğaldan azad olunan rayon deyə sual verilsə, Əlbəttə evet, mən deyirəm ki Cəbrayıl rayonu. Davət oktyabr ayının 4-ü. Hansı rayon? Hans rayon? Cəbrayıl. Oktyabr ayının 4-ü. Aha. Bu 5-ci və 6-cı suala siz cavabların yorum hissəsini qeyd etməyi unutmayın. Qaraqənd fəvaciəsi Nəvaş baş verib. Əla özüm də davam edirəm ki Qaraqənd fəvaciəsi zamanı neçə e, bizim e, belə deyək, o helikopter qəzasında, siz bilirsiz ki baş verdi. O helikopter qəzasında neçə nəfər həlak oldu? və də sonra Heydər Əliyev mərkəzi memarı kimdir? Bax bu iki dənə sualla şəxsiyyətə getməyi unutmayın. Ümumdüniyyədə bax bilirsiniz ki, müsahibələrinə ümumi dünya görüşün bu tip suallar verilir. Əgər siz müsahibə mənəsini hazırlayırsınızsa, bu doğru və dürüst istiqamətə hazırlaşmaq lazımdır. Bizim kifayət qədər müsahibədə nəticələrimiz var. Əgər sizin də nəticəniz uyğundur sözünü görmək istəyirsinizsə, əlaqə saxlaya bilərsiniz.